bu talihinizlə barışacaqsınız mı siz? Şəxsən mən o qədər sevinirəm, içimdə o qədər böyük fərəh hissi var ki, son vaxtlar baş verən hadisələr, xüsusilə də Rusiyada xalqımızın təşkilatlanması, hərəkətlənməsi göstərdi ki, yox, bu millət bu qarazı taliyinə barışmaq fikri yoxdur, əksinə qərarlıdır, cəsarət sahibidir ki, çox tezliklə bu rejimin taxt tacını başına devirib, həmin o ilhamları, Ramiz Mehdiyevləri, Kemaləddinləri onların özlərinin qarası gününə salacaqlar. Onların həsən vətənlə pul silahı çox ola bilər, onların qeyrəti yoxdur, bunu bilin hamımız. Onların kişilik və cəsarəti yoxdur, bunu hamı bilsin. Haram yiyən kişinin qeyrəti olmaz. Bunu mən sizə deyirəm, Məmməd Qurban Cəlaloğlu. Haram pul yığan kişinin döyüşməyə kişilik çatmaz. Onlar hep pulla qanmaz uşaqları onun üstə göndərsinlər, ola bilər. 50 min, 30 min versinlər ki, davruqda uzan uşağı öldürür, jurnalistik qəsd elədilər. Ola bilər belə şeylər olsun. Təbiidir. Amma özləri heç bir vaxt, heç bir vaxt döyüşə girməzlər. Niyə? Çünki o, bütün həyatını o mal yığmağa sərləyir. Onun üçün mal önəmlidir. Mal, mülk, dövlət, pul. Fayda hesabı. Onun üçün dövlət, torpaq, namus, qidiyyət yoxdur. Ona görə də hər kəs dəyər bildiyi şey uğrunda döyüşülür. Hər kəs özü üçün qiymətli bildiyi şeyi qorumaq üçün döyüşür. Azərfidim ailəsi üçün qiymətli olan nədir? Dövlətimiz, dövlətçiliyimiz, azadlığımız, ləyəqətli həyat. Bunlar üçün qiymətli olan nədir? Mal, mülk, pul. Pul sahibi, oğurluq, özdə haram yolda əmlak yığan adam döyüşə girərmi? O yerdəki ölüm şansı var, ehtimalı var. Heç bir vaxt yadınızda qalsın. Haram yığan adam o döyüşə girməz. O da hesablayır. Bir dən ölərəm. Çünki ölmə ehtimalı var hamının. Döyüşə girən iki tərəfin ikisinin də mütləq ölmə ehtimalı var. Ona görə də bu fikirləşir ki, bir dən ölürsün bəs mənim malım mülküm. Arvadın ikinci əlinə qalacaq. Özlə də bilirlər ki, başlarını yerə qoyan kimin arvadın ikinci əlinə gedəcək, arvada müştəyə çox çıxacaq. Çünki bu çox dağılırlar. Bu çoxdur. Elə namuslu ailələrə də müştəri çox sıxıramışə. Aydındır mı? Ona görə tam arxayda olun. Qələbə sənləndir. Qələbə sənin tərəfindədir, əzizən vətəndir. Heç kəs bu döyüşdə sənə qalib gələ bilməz. Mən səni təbrik edirəm. Bu, son vaxtlar başlanan bu qeyri-adi fəallaşma ki var, bu bizi mütləq qələbəyə götürəcək. Yetər ki, bu proses dayanmasın. Yetər ki, sən laqeyd qalmayasan kənardan, əşi, mənsiz də bu şey olar deyə düşünməyəsən, əksinə düşünəsən, yalnız mən iştirak etsəm, qalib gələcək bu proses, deyə qoşulasan bu proses. Yalnız mən bu prosesi qələbəyə çatdıra bilərəm, deyə başlayasan. Yalnız mənəm bu vətənin xilaskarı, məndən başqa heç kəs yoxdur düşüncəsi ilə bu işlərə baxasan, yanaşasan, qoşulasan, mübarizə aparasan, həzəm edən. Yalnız sən, yalnız mən, məndən başqa heç kəs yoxdur bu Azərbaycanı qoruyacaq. Mən təkəm bu dünyada. Bütün dünya üstümə gəldi. Mən təkəm. Allah mənə bir güc verib ki, bu torpağı qorumalıyam. Mən bunu qoruyacaqam. Ölsəm də qalibəm qalsamdır. Qalsam azad vətən mənimdir. Ölsəm vətən uğrunda, dinim, imanım yolunda öldüyümə görə cənnət mənimdir. Hər iki halda mən qalibəm. Ona görə dəsən vətənlər, mən sizin hamınızı təbrik edirəm indiki nəticə görə və ümid edirəm ki, Azərfidim ailəsi olaraq sağ ol tezliklə daha böyük nəticələr otağı qoyarsınız. Buradan da mən bir daha müraciət edirəm Surquddakı qardaşlarımın. Xandımantizki gedikirsiniz, Biyski gedikirsiniz, Sverdlovsk, Rostov gedikirsiniz, Murmansk, Xabarovsk, çox gedikirsiniz. Ukrayna fil bulağında yatmışsınız, sanki Ukraynada dövlət yoxdur. Ukraynada 100 minlər Azərbaycanlı var. Sizə vətən lazım deyilmi? Belarusiya, sizə Azərbaycan lazım deyilmi? Kimi gözləyirsiniz? Elə bilirsiniz ki, kimsə ağatlı olan gəlib sizin əvəzinizdən sizə vətən azad eləyib, ananıza, bacınıza, qızınıza, xalanıza, bibinizə namuslu və ləyəqət həyat quracaq. Sizin iştirakınız olmadan Azərbaycanda qayda-qanun yaradanlar onu özləri üçün yaradacaqlar, sizin üçün yox. İstəyirəm, bunu biləsiniz.